Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Günün nəbzi verilişində sizi xoş gördük. Yeni ilin birinci həftəsi olmağına baxmayaraq, biz keçən ilin yekunlarını vurmaq üçün öz studiyamıza publisist, dramaturg, sosioloq, filoloq, oftalmoloq, fotoqraf, ginekoloq Behbud müəllim Zaharovu öz studiyamıza dəvət eləmişik. Buyursun, Behbud müəllim. Salam, Behbud müəllim. Yaxşıyam, çox sağ olun. Buyurun. Gözəl saç düzümünüz var. Valla, adam... Qısadır. Mənim yəsə uzun saç saxlamağı xoşlamıram bayaq gələndə. Hələ dedim ki, qısa eləməyi. Mən ümumiyyətlə düşündüyü bir nəfəs almalıdır ona görə. Özə belə bunun büzüşməyinə baxmayın siz. Soyuqdan gəlləm ona görə. Birazdan açılışacaq. Arxanım. Buyurun, suallarınız. Var özdə, onu da deyim, saç söhbətini bir dəfəlik bağlayaq. Var imic, var idim. İndi imic bu sizdə... başqa şeydir, mənim idimimdir, bəli. Çox vaxt məni Röya xanımın bir caskasından dəyişik salırlar. Bu da bir tərcih yanaşmadır. Behbud müəllim. Nə olub? Can sağ olun, çox sağ olun. Yəni, bəlkə deyirəm... Sağ olun, mən yaxşıyam, mənə görə narahat olmayın. Bəlkə tamaşaçılara deyiləsi bir sözünüz var bu yeni ildə. İcazə verirsinizsə, mən ümumiyyətlə hər dəfə imkan olmur televizora çıxmağa. Mən çünki hərçə bir, səvirəmcə bir 40 kil bundan qabaq, bu kanopka da boşdur, ona görə saxlamır. Bizi istəyirəm. Narahat olmayın, nebi olan şey. Bana fikir verin. Açılır. Yamır, boşdur, burada boşdur ona görə. Mən hardasa... 42 il bundan qaba, bəli 42 il bundan qaba çıxmışdım ilk dəfə televizora, onda da Azərbaycan televiziyası, çox sağ olsun. Yəni, o vaxt mən Əlifba bayramını aparmışdı, valideynlərim məni. Onu da çəkmişdilər məni, bir də indi imkan düşüb, icazə versəm, mən camada... Behbud müəllim, çox üzr istəyirəm, kameraya danışın da, yəni mən buradayam, problem yoxdur. Siz kameraya danışın, tamaşaçılar sizə baxın. Kameraya nə olub ki? Kameraya heç nə olmuyor. Bəli. Salamatçılıqdır, şükür Allah, yəndirəm kameraya... Yaxşıyam, çox sağ olun, siz də yaxşısınız. Çünki mən də sizə adam bilib sizə danışmaq istəyirəm. Ediyor. Danışarım, kameraya danışarım. Mənə danışın. Bu kameraya danışın. Danışın kameraya danışın. Mən, yəni, yenə deyirəm, hər dəfə imkan olmadığına görə ki, çıxaq efirlərdə özümüzü göstərək. Ona görə mən həmrəlik günü, Yeni il, Qurban bayramı, qarşıdan gələn çərşənbələr, Noruz bayramı, Konstitusiya günü, müəllimlər çox, günü çox və qurtuluş biraz kısa, günü nəsbətindən... Biraz kısa eləmək olar mı? Çox qanacağımız olsun, mən kamera ilə söhbət edəm. Ayıb olsun. Biz ikimiz danışanda kamera bizim sözümüzü kəsmədi. Onun qanacağı, bu da sizin qanacağınız. Və deyiniz, oraya ilə danış, mən də oraya ilə danışıram da. Çıxa bilməyəcəm, ona görə qabaqcadan hər bir bayramımızı təbrik edirəm. Çox sağ olsun, Behbud müəllim, çox geniş təbrikləri ilə. Siz də sağ olun, Behbud müəllim yaxşıdır Behbud müəllim. Behbud müəllim, biz bilirik ki, siz həmişə axtarışdasınız. Bəli, müşahidələrlə, həmişə müşahidələrdəyəm mən. Yəni, çox yerlərdə olursunuz, gəzirsiniz, baxırsınız. Bura ATV-dir. Bəli. ATV göstərir burada. Göstərir, əlbəttə göstərir. Yəni, biraz da xəbərlər olmalıdır, yedirəm yəni bir ATV. Narahat olmayın, yəni... Buyurun. Belə bir sualım var, ümumiyyətcə bu sual tək məni yox, ümumiyyətcə xalqı düşündürür. Belə bir sual var. Xalqı kimi? Kimi düşündürür konkret? Yəni, bizim xalqı da, Azərbaycan xalqını düşündürür bu. Kostüm özünündür. Təşəkkür. Özümündür. Sağlıqla. Mənimdir. Özünüz almışsınız? Bəli. Lap yaxşı. Yox, ATV-dən veriblər. ATV-dən veriblər? ATV-də işləyirsiniz? Hə. ATV göstərir burada. Göstərir, mən deyirsiniz. Hə. Vaxta görə deyirəm. Buyurun, sualı... Niyə vermirsiniz sualı? Verin də. Verirəm sualı. Buyurun.
Bu bizim yollar haqqında nə fikirləşirsiniz, Beyxud müəllim? Yollarımız haqqında mən 2006-cı ildə mən çox gəzdim, dolandım. Yəni həmişə müşahidəyəm, həmişə çöllərdə oluram, heç evdə olmuram. Mən baxdım bu bizim xaricdə müqayisəmiz bilirsiniz, biz harda uduruq? Asfaltın qoyulmağında. Aha. Xaricilər 3 metr yerə 2 maşın asfalt vururlar. Hı-hı. Bu qalında. Aha. Ki bərk olsun. Bir də 30 ildən sonra ora təzədən asfalt vururlar, düzdürmü? Düzdür, maraqlıdır amma. 30 il maraqlıdır. Mən öm maraqlıdır. Dək maraqlıdır. Ay sor. Amma bizdə, hı-hı, bizdə nədir? Bizdə öz rəsxodumuzu bilirik. Rəsxodumuzu bilirik. 30 ildən sonra o əgər o xarici qoyan asfalta təzədən gedib o fəhləni çağıracaqsan, gəl bura asfalt qoy. Bəs onun balası 30 il nə yesin? Biz deyirək. Düz deyirsiniz. Ağılışın. Çox mələk. Valla, hə. Məntiq mələk. Yəni... Tamamilə razıyam sizə. 20 yaşında asfalt çəkən cavan bir oğlan, təzədən 50 yaşında təklif gəlir ki, dur gəl, nəvə-nəticəni evdə qoyub gəlib asfalt çəkməyəcək. Ona görə bizim yollar, maşallah, eşi, özdə mən özüm hesablamışam, Bakı-Qazax yoluna mənə şəxsən 6 maşın asfalt lazımdır. 500 kilometr. Şəkim eləməyə, bəli. Maraqlıdır, Beyxud müəllim. Yəqin ki, bölüşərsiniz də, siz də tamaşaçılar nətər, nə cür mümkündür bu 6 maşından 500 kilometr? Yəni, onu artıq mən görürəm ki, məndən uğrayıblar, o ideyanı eləyirlər Bakıda bəzi yerlərdə. Aha. Amma əsas nədir? Deşik doldurmaqdır, düzdürmü? Əsas yamadır da. Hə, də yamadır. Yamanı qəşək belə-belə yamayırsan, qutarır gedir. Əsas təkər yamaya düşməz. Maraqlı. Doğrudan da maraqlıdır. Yəni sizdən həqiqətən yeniliklər eşidirik. Beyxud müəllim belə bir saçın kim düzəldir sən? Belə uzun saxlama da. Efirə çıxırsan ona görə deyirəm. Çox sağ olun məsləhətinizə görə. Belə bir sual da var. Bu daha toxunan problemlərdən danışırsa belə bir məsələ var. Deyirlər ki, biz qışa hazır deyilik. Yəni Bakıya qar yağdı və İfala, o məsələ ilə bizə də müraciət eləmişdilər. Biz yaza hazırlaşırıq. Düzün deyil. Yox. Yox. Yaya hazırlaşırıq. Yox. Bəs payza? Yox, payza da. Bəs avqusta? Bu balaca zarafat idi, Beyxud müəllimin zarafat idi sizlə. Yəni heç bir fəslə hazırlaşmırsa da, qışa da hazırlaşmaq lazımdır. Ki, nəyə hazırlaşmaq lazımdır? Qışdır, gəlir, özü gəlir, gedir. Sauna dəymə, o da sənə dəyməsin də, məsəl üçün yəni. Yəqin ki, sizdə Sputnik olmamış olmazdı, amma inşallah hamıda var. Sizdə də varmı Sputnik? Yox, bizdə var, şükür Allah var. Prostə, görürsən, məndə yoxdur. Dedim, bəlkə ola bilsin, səndə də yoxdur, amma səndə var. Sağlığına qismət. Bax, məsəl üçün, mən baxıram xəbərlərdə televizora, deyir, Londona qar yağıb. Aha. Onu gülməlidir, Londona qar yağıb, amma göstərir, küçədə qar yoxdur. Və hanı qar? Yığıblar parkın içinə qarı. Daşıyırlar, aparırlar qarı və bu cəmat qarı nə vaxt görməlidir. O qədər pravasız adamlar üzə çıxır ki, maşın pravadan söhbət gedir. Hə, düzdür. Asfaltda da sürürsən, qarda da sürürsən. Olmaz axı, uşaqlar qartop oynayırlar. Parkınızda böyüklər də dayanıb qırağdan baxıb gülürlər. Gör nə qədər tərbiyəsiz uşaq böyüdürlər. Fikir verirsiniz? London'da, elə mi? Nə olsun Avropa? Maraqlıdır. Həqiqətən maraqlıdır. Maraqlı olmalıdır. Çünki böyük-kiçik var. Birinci böyük oynayar qartopunu. Sonra balaca baxar, ibrət verəcək, bu qarın yerdən nətər götürürlər. Ağzında qar topu deyirsə. Uşaqlar qar oynayırlar, amma qar topu oynamaq lazımdır. Ad var, qar topu. Qar, sinədə bir daşdan, çıngıldan, buzdan, zaddan yığırsan, qəşək. Qoy bir papan götürsün, bir onun anasını batsın, başın beynini dağıtsın. Orada bir münasibət yaransın. Nə münasibətdir, ona biz qarışmaq istəmirik. Yəni, böyük-kiçik itməməlidir. Uşaq qar topu oynayar 3-cü, 4-cü qardan sonra. Hə, o, mənim məsəl üçün özüm... Yəni, biraz təcrübə yığmaq lazımdır, deməli demək istəyirsiniz yəqin. Soruşdum. Davam edin. Beyxud müəllim. Bəli. Bir də bir məsələ də maraqlandırır tamaşaçıları, ümumiyyətcə, cəmiyyət. Nişanlısan sən. Allah xoşbəxt edin, nişanlısan. Sağ ol, çox sağ ol. Buyurun. Mən yaxşıyam, mənə görə narahat olma. Beyxud müəllim, qısa iki sualımız qalır. Bu xaricdə, ümumiyyətcə deyilər ki, bu yeni il xaricdə daha zövqlü keçirilir də. Yəni, bizim bayram deyil, belə deyək ki, mən narobot deyərdim. Necə? Mən yəni narobot deyərdim də. Nabarot deməyirsiniz, yəni siz. Nabarot. Hə də, elə çıxır da. Hə, abarot. Mən üzr istəyirəm. Eyvəl. Mən özüm Moskvada bitirmişəm.
Özüm Moskvada bitirmişəm, çoxdan danışmıram deyənə ola bilər. Danışıqda bəzi problemlər olsun. Zövq baxımından götürəndə, məsəl üçün, yenə deyirəm, yenə keçə Sputnik söhbətinə mənim yaralı yerimdə, amma qonşuda var, baxıram arada. Eyni masılır. Bax, orada da mən bayram qabağı bir dənə restoranda görmədim ki, hansısa bir şadlıq sarayında nəsə bir yer keçirilsin. Görmədim. Xaricdə. Məsəl üçün, London Şadlıq Sarayında yalnız bir gün Jennifer Lopez, Shakira, 31 gecəsi, aparıcı Qızıl Şiriyagir Jim Carrey. Məsəl üçün, yox. Yox, o bizdədir, zövq var. O ki qaldı, o yeyibişmək baxımından da zövqləri körlanıb bunların. İl boyu nə yeyirlərsə, 31-i də onu yeyirlər. Gör, nə qədər bir abırtılıqdır. Bunun harası bayram oldu bəs? Düz demir, hə? Düz deyiz, yox. Bir tərəfdən banan hər gün uşaq banan yeyir, bayramda da sıfırda banan var. Olmaz. Amma bizdə gözünüz fərqlidir. Uşaq Novruzda bananı yeyir, yadından çıxır banan. Qətləm fikirdir. Razıyam. Parmaq 31-nə gedir, diqqətlə bax, bax, gəl çıxdı 31, düzdür? Düzdür. 31-i uşağın yadında çıxıb ki, banan nədir ümumiyyətcən, düzdürmü? Düzdür. Birdən obisivdə mama əlində bananla çıxıb, uşağın sevindiyinə bəlkə də parok, ürəkdə parok olur ki, banan. Yəni, uşaqda bayram əhval-ruhiyyəti yaratmaq lazım, bəli. İl boyu yersən, nə bilim, qreşka, sup, püre, gələr, bayram günü ətdən yersən, mədən genişlənər, sancılanarsan, yıxılarsan, məsəl üçün. Məsəl üçün də, yəni, ən ağır variantıdır. Yəni, bayram, bayramdır. Bayramın başqa gündən fərqi olmalıdır. Çox sağ olun, Bef mənim. Çox geniş məlumat verdiniz. Ümumiyyətcə, bir də belə bir adət var. Ümumiyyətcə, yeni ildə deyirlər ki, İtaliyada, misal üçün, İtaliyada belə bir adət var ki, yeni ildə evdən bütün köhnə şeyləri tullurlar pəncərədən bayram. Bəli, mən eşitmişəm onu. Televizirmiş, fanermiş. Nə bilim, bunlar rasxodlarını bilməyən adamlardır. Sənə qurban, bu olmayacaq. Mən bu il aldığım şeyi bir köhnəldi, bu il aldığım şeyi bir köhnəldi. Üstdən elə, yəni bu gün alınan şey sabah üçün üçün köhnə sayılır, düzdürmü? Düz. Neçə ildir evlisən? 5 il. 5 ildir evlisən. Bəbək dedin, nişanlıyam, atırsan mənə. Mən də zarafat eləmək istəyirdim. Mən də zarafat eləmişim. Ay, bu sizsən. Mən ömür evlisən. Mən sənə bir söz deyim. Buyurun, buyurun. Əgər sən doğrudan da 5 ildir evlisənsə, sən de zivil yeşiyində olmalıydı. Məsəl üçün. İtaliyada yəni deməyəsiz yani, İtaliyada yani, olsaydın, sən ucaq zivil yeşiyindəydin. Çox sağ ol, yəni yaxşı mələyətlə. Mən eləcə də digər misal üçün yəni. Vaxt çəkdikcə köhnəlir hər şey. Millətimin o jestinə qurban olum ki, hər şeyin dadını çıxardırıq. Şifaner dizini yerə qoymamış kimdə onu çölə atar? Şifaner dizini yerə qoymalıdır. Razıyam, haradasa razıyam sizinə. Səbirəsiz, şkafın qapısını açsın, şkafın qapısı əlimdə qalır. Amma onu kimdə atan? Onu qara məftindən orayla bağlayırsan ki, oradan qopa bilməz o. Bir şifanerin içində biz 5 il, 4-5 dənə şkaf korpusu tikirik. Vid həməndir, amma içi başqadır. Amma bütün mənim öz televizorum, mən arvadımın bu yaxınlara kimi, çox özür istəyirəm, cehizli televizoruna baxırdıq, çörnübeyli. Nə olar ki? Düzdürmü? Düzdür. 20-25 dəfə remont elətdirdik, gördüyü alınmır, qoymuşam balkona içində qartof çıxan yığaraq. Burada nə var? Normal haldır. Doğrudan da. Burada çətinlik deyilən bir şey yoxdur, maşallah, hər şey göz qabağımdadır. Çox sağ olun, Bey. Mən və siz... Xəbərlər 5 dəqiqə başlayıb, yekunlaşdıraq. Sonuncu sualımız var. İndi bayaq mən təqdim elədim sizi bir... yazıcı, dramaturg kimi, sosioloq, filoloq, oftalmoloq. Məşğul olam, nə ilə oldu bu? Fotoqraf, ginekoloq kimi. Yəni, maraqlıdır. Bu statistiklər nə deyir ümumiyyətcə bu? Statistiklər hələ ki, tam məlumatlar inşallah bizə yanvar ayının, yəni bu ayın axırlarında məlum olacaq. Amma bəzi bir-iki məqamı nəzərinizə çatdırmaq istəyirəm ki, özünüz bizim mobil telefon hamıda var, maşallah. Düzdürmü? Bəli, var. Allah xalqımız imkan eləsin. Amma ən çox satılan bu il, zapsaslar da çox satılır da, düzdürmü? Ən çox satılan bu ilçin, yəni 2006 üçün no knopkasının paduşkasıdır. Niyə? Nəyə görə? Maraqlıdır. Niyə görə? Bak, gəl, məsəl üçün, mən özümdən götürüm də, özümə görə bax. Məsəl üçün, yığmaq istəyirəm, düzdür? Yesi bir dəfə basıram, kontrumu tutmamaq üçün no-nu bir 5 dəfə basmalıyam ki, dəqiq olsun. Ona görə o yatır. Ağlıma gəlməyib mənim. Statistik. Yes, nadir hallarda istifadə olunur. No, amma pastayanı əlinin altındadır. Həm bir dəfə bassan, elə bilirsən, ad boyu getmədi. İkinci dəfə bassan ki, bir də əmin olmaq üçün bir-iki dəfə də dalba-dalba basırsan, paduşkada oturur təmiz. Hə, ona görə. Çox sağ olun, Behbud müəllim, çox sağ olun. Yüzünə qorsun, xəbərlər də qutardı, çox sağ olun. Eyb yox, inşallah
Başqa vaxtı baxarıq. İnşallah, mütləq. Baxarıq. İnşallah, mütləq. Və mən xatırladım ki, vaxtımız azdır demək olar ki, yekunlaşdı. Günün nəbzi verilişi idi və qonağımız Behbud Zaxarov idi. Sağ olun. Nə vaxt lazım oldu, qulluğunuzdayım. Sağ olun. Yaxşı yollar sizə. Çox sağ olun. Sağ olun. Mənim kostyum özümündür.